2007-ci il tarixində müvafiq dövlət qurumları tərəfindən qeydiyyat alınmış və federasiya statusunu əldə etmişdir. Bugün Azərbaycan Kapoeira Federasiyasının 12-ci il dövrünü, həmçinin dünya azərbaycanlılarının həmrəylik günü və yeni il bayramını qeyd etmək üçün yığışmışıq. Azərbaycan Kapoeira Federasiyasının yaranmasında əməyi olan üzvlərimizi və ailələrini bu üç bayram münasibəti ilə təbrik edirik və öz dəyərli təşəkkürümüzü bildiririk. Xahiş edirik, süfrəmizdə olan təamlardan dadın. Biraz sonra federasiyamızın qısa kronoloji özəti təqdim olunacaq və 2019-cu ilin yekunlarına əsasən nominasiyalar təqdimatına başlayacaq. İndi isə federasiyamızın qısa kronoloji özəti təqdim olunur. Buyurun, izləyin. Hörmətli izləyici, sizi Azərbaycan Kapoeira Federasiyası adından dərin hörmət və ehtiramla salamlayırıq. Azərbaycan Kapoeira Federasiyası 26 dekabr 2007-ci il tarixində Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi və Ədliyyə Nazirliyi tərəfindən İctimai Birlik kimi qeydiyyata alınmışdır. Azərbaycan Kapoeira Federasiyasının ilk prezidenti Talih Natiqoğlu Orucov təyin olunub. Federasiyanın inkişafında və Azərbaycanda tanınmasında böyük rolu olub. Əlbəttə ki, adları aşağıda sadalanan insanların köməyi vasitəsilə. Rüfət Vəli Məmmədov, Cəmil Hüseynov, Qoşqar Hüseynov, Nazim Ağa Məmmədov, Bəxtiyar Nağıyev, Elmar Bayramov, Rahim Ağayev, Pərvin Mehdiyev, Alim Əliyev, Rafiq Əliyev, Ruslan Əfəndiyev və s. Talih Orucovun rəhbərliyi zamanı Azərbaycan Kapoeira Federasiyası Kapoeira idman növünün təbliğatını İlk kapoeira verilişi, kapoeira vaxtı 2007-ci ildə ilk kapoeira çempionatı, 2009-cu ildə ilk kapoeira forumu, kapoeira nümayişləri və təqdimatları vasitəsilə həyata keçirirdi. Azərbaycan Kapoeira Federasiyasının inkişafında özünə məxsus rolu olan, öz sosial mesajları və videoları ilə hamının rəğbətini qazanan Elmar Bayramov, federasiyanın daxili seçkilərinə əsasən federasiyanın prezidenti vəzifəsinə yüksəlmişdir. Qeyd edək ki, ondan öncə texniki direktor və vitse-prezident vəzifəsində çalışmışdır. Elmar Bayramovun AKF-nin inkişafı üçün xüsusi dəsti xətti var və hal-hazırda da həmin dəsti xətlə dəstəyini əsirgəmir. Azərbaycan Kapoeira Federasiyası 2007-ci ildən Azərbaycan Respublikasının idman sahəsinin inkişafında böyük rol oynayır. Habelə, dövlət tədbirlərində, Gənclər və İdman Nazirliyinin tədbirlərində, İdman günündə və İdman Federasiyasının təqdimatlarında, çempionatların açılışında fəal iştirak edir. Azərbaycan Kapoeira Federasiyası bir idman təşkilatı, ictimai birlik olaraq Ümumdünya Kapoeira Federasiyasının yaranmasında bilavasitə dəstəyi olub və Azərbaycanda iki dəfə İdman Kapoeirası üzrə dünya çempionatının keçirilməsində ev sahibliyi edib. Həmçinin Shin Kyokushin Federasiyası ilə birgə karate üzrə Avropa çempionatı, Estoniyada ilk açıq Estoniya beynəlxalq turniri, Polşada ilk açıq Polşa beynəlxalq turnirinin təşkilat komitəsində təşkilatçılıq edib. Azərbaycan Kapoeira Federasiyası Gənclər və İdman Nazirliyi ilə Bakı Şəhər İdman Baş İdarəsi və Ümumdünya Kapoeira Federasiyası ilə əməkdaşlıq etməklə yanaşı, tədbirlərin təşkilatçılığında yaxından iştirak edir. Hal-hazırda Azərbaycan Kapoeira Federasiyası Gənclər və İdman Nazirliyi, Bakı Şəhər İdman Baş İdarəsi və Ümumdünya Kapoeira Federasiyasının birgə təşkilatçılığı ilə Baku Open 2020 beynəlxalq turnirinin keçirilməsini planlaşdırır. Kapoeira idman növünün inkişafında bizim federasiyaya daim dəstək olan Gənclər və İdman Nazirliyinə, başda Cənab Nazir Azad Rəhimov olmaqla, Gənclər və İdman Baş İdarəsinə başda Cənab Raqif Abbasov olmaqla, Braziliyanın Azərbaycandakı səfirliyinə başda cənab səfir Manuel Adalberto Montenegro olmaqla və nəhayət Azərbaycan Kapoeira Federasiyasının kollektivinə öz minnətdarlığımızı və dərin təşəkkürümüzü bildiririk. Yekunlarına əsasən nominasiyaların təqdimatına başlayır.
çatdırmaq istəyirik ki, verilən nominasiyalar Azərbaycan Kapoeira Federasiyasının rəhbəri Nahid Ağazadənin müşahidələri nəticəsində təqdim olunub. Braziliyanın Azərbaycandakı səfiri cənab Manuel Adalberto Montenegro'ya. Azərbaycan Kapoeira Federasiyasının fəxri üzvü cənab Rüfət Vəlimə Məlkova təşkil edir. Azərbaycan Kapoeira Federasiyasına daim dəstək olan və əməkdaşlıq edən bir təşkilat olaraq İlin Əməkdaş Təşkilatı nominasiyası təqdim olunur. Abşeron Olimpiya Kompleksi rəhbəri Əjdər Abbasova. Mətanət A şirkəti nümayəndəsi Dural Abbasov. Mikis House Uşaq Bağçası rəhbəri Sevinç xanım Rəhimli. Azərbaycan Kapoeira Federasiyasına daim dəstək olan və əməkdaşlıq edən ilin əməkdaşı nominasiyası təqdim olunur. Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin əməkdaşı cənab Pərvin Mehdiyevə. Bakı Şəhər Gənclər və İdman Baş İdarəsinin əməkdaşı cənab Şirzad Hacıyevə. Azərbaycan Kapoeira Federasiyasında baş məşqçi kimi fəaliyyət göstərən və məşqçilərin təlim məşq toplantılarına keçən ilin baş məşqçisi nominasiyası təqdim olunur. Cənab Elgiz Əlizadə. Azərbaycan Kapoeira Federasiyasında baş məşqçi köməkçisi kimi fəaliyyət göstərən ilin məsul işçisi nominasiyası təqdim olunur. Cənab Rəhmətullah Eyvazov. Azərbaycan Kapoeira Federasiyasında kiçiklərdən ibarət yığma komandanın baş məşqçisi, ilin kiçiklər zülfü üzrə məşqçisi nominasiyası təqdim olunur. Cənab Zahid Rüstəmov. Azərbaycan Kapoeira Federasiyası məşqçisi, Şəki şəhərində Kapoeira idman növünü inkişaf etdirən ilin bölgələr üzrə məşqçisi nominasiyası təqdim olunur. Cənab Murad Məmmədli. İlin xanım məşqçisi nominasiyası təqdim olunur. Asiya xanım Atayeva. Azərbaycan Kapoeira Federasiyası tarixində Azərbaycanda ilk YouTube onlayn məşqləri keçən məşqçiyə ilin onlayn məşqçisi nominasiyası təqdim olunur. Cənab
Okçu Şahmuradov. Azərbaycan Kapuara Federasiyası hər zaman öndə gedən, federasiyamızın və ölkəmizin adını həmişə yüksəklərdə tutan idmançılarımıza ilin idmançısı nominasiyası təqdim olunur. Azərbaycan Kapuara Federasiyasının böyüklərdən ibarət yığma komandasının kapitanı cənab Fərid Ahmadverdiyev. İlin ən fəal idmançısı. Azərbaycan Kapuara Federasiyasının kiçiklərdən ibarət yığma komandasının baş məşqçisinin köməkçisi cənab Fərid Səlimov. Estoniyada erməni əsilli idmançını məğlub edən Məhəmməd Əlizadə Fəxri. Azərbaycan Kapuara Federasiyasında yenicə reklam meneceri vəzifəsinə təyin olunan, federasiyamızın təşkil etdiyi yarışların dizayn və qrafik işlərini görən, dəstəyini əsirgəməyən İlin Qrafik Dizayneri nominasiyası təqdim olunur Nübar xanım Həbibova. Azərbaycan Kapuara Federasiyasında təmənnasız reklam edən və mediada əks etdirən, hər zaman bizi öz işləri ilə təəccübləndirən İlin Media İşçisi nominasiyası təqdim olunur cənab Habil Məmmədov. Hamınızı salamlayıram. Finansiyada qeyd etdiyimiz kimi Habil Məmmədov, Federasiyanın üzvüdü və federasiyaya təmənnasız olaraq köməkli göstərir reklam işlərində və bu işlərin yerdə qalmaması üçün vəzifəmdən istifadə edərək hal-hazırda federasiyada reklam meneceri yeri boş olduğuna görə, yəni ştatı boş olduğuna görə hal-hazırda resim önünüzdə, yəni sizin yanınızda istərdim ki, Habil Məmmədovu federasiya reklam meneceri təyinatını verib və inşallah gələcək işlərimizdə daha motivasiya olaraq daha çox işlər görürsünüz. Nominasiya alan üzvlərimizi təbrik edirik və göstərdikləri dəstəyə görə təşəkkürümüzü bildiririk. Hörmətli qonaqlar, hal-hazırda sizə təqdim edəcəyimiz sayt federasiyamızın rəsmi saytıdır. Oxçu Şahmuradov tərəfindən ərsəyə gəlmişdir, şəxsən özü sizə sayt haqda ətraflı məlumat verəcəkdir. Salam, hörmətli qonaqlar, hal-hazırda Kapuara saytının ana səhifəsindəyik. Burada rəhbərlik bölümü var, daxilində idarə heyəti, məşqçilər kollegiyası, işçi heyəti vardır. Növbəti Kapuara bölümüdür, daxilində Kapuara nədir? Tarixi, musiqi alətləri, kitablar vardır, kitabları hətta endirmək olar. Qalereyadır, məşqçilərimizin şəkilləri, getdiyimiz yarışlar haqqında şəkillər və s. videoda həmsinin öz əksini tapır. Məşqlər var, məşqlərin qiyməti, onlayn video məşqlər var, bizim müəllimlər tərəfindən keçirilir. Növbəti səhifə sənədlər bölümüdür. Yarışların təqvimi, nizamnamə və əsasnamə və eyni zamanda tələbələrin nəticələri öz əksini tapır. Nizamnamə və əsasnamədə yarış haqqında əsasnamə, kəmər sistemi, məşqçilərin attestasiyası, Azərbaycan Kapuara Federasiyasının strukturu, hüquq və vəzifələr bölümü vardır. Növbəti gəlir klublar. Burada bizim bildiyiniz kimi Azərbaycan Kapuara Federasiyasının daxilində
klublar var: Storm Wolf, GCB Tiger, Şəki, CDO, Forte Camara qrupları vardır. Eyni zamanda həmin o qrupların məşq saatlarının da burada cədvəli vardır, öz əksini tapır. Növbəti isə shop səhifəsidir. Orada aksesuarlar və qısa qolları onlayn şəklində sifariş verib əldə edə bilərsiniz. Sonuncu səhifəmiz əlaqə səhifəsidir. Oradan onlayn qeydiyyatdan keçmək olur. Qeydiyyatdan keçdiyiniz halda biz qısa zamanda həmin o qeydiyyatdan keçən şəxslə əlaqə saxlayırıq və zallar haqqında məlumat veririk. Gördüyünüz kimi burada slayderlər var, həftəlik pulsuz məşq var. Ora tıkladıqda, qeydiyyatdan keçdikdə pulsuz məşqdə iştirak edə bilirsiniz. Burada gördüyünüz yeniliklər haqqında məlumat var. Niyə biz, əməkdaşlar və federasiyamızın hal-hazırdakı filialının xəritədə göstərən yeri, eyni zamanda burada da əlaqə və ünvanlar vardır. Son çempionatı 8 idmançımız Bəcadə tərəfindən təqdim olmuşdur və həmin 8 idmançıdan 5 medal qazandı, yəni 5 idmançımız yer tutdu. 3 qızıl medal, 1 ikinci yer, Fərid müəllim yer ikinci yer tutdu və 2 birinci yer oldu. Mətanət Aşı Şirkəti bizə həmişə dəstək olur və bu dəfə də dəstəyinə siz gəlməli sağ olsunlar. Öncə, balaca yaş qruplarında, 7-9 yaş qrupunda Estoniya şəmpiyonu olan və erməni əsrli idmançını, yəni Rusiyadan təmsil edən idmançını idmançıya qalib gələn Zahid müəllimin tələbəsi Məhəmməd Əlizadə fəxri dəvət etmək istəyirik. Mətanət Aşı Şirkəti dəyətimiz. Hədiyə Fəxrinin özünün böyük olsa da bir daşmaqda və bir gəlgin kömək göstərəcək. Böyüklər qrupunda Fərid müəllim və Vüsal müəllim ikinci, üçüncü yerləri tutdular, onları dəvət etmək istəyirəm səhnəyə. Hey, yeah.
olmasın. Burada bir yer sevdim.